Biz erməni tərəfinə bir dəst vermək istəyirik ki, artıq Qarabağ ermənilərlə əlaqəni kəs. Bu Azərbaycan torpaqlarıdır. Azərbaycan necə Qarabağ ermənilərinə yaşamağa icazə verirsə, gələcəkdə eyni şəkildə Ermənistandan qovulmuş azərbaycanlıların da oraya qayıtmasını istəyəcək. Bax, bunu da Qərbi Azərbaycanlı incimasının yaradılması ilə və ona söz haqqı verməklə yavaş-yavaş duyurmağa başlamışıq. Ələxsus Zəngəzur bölgəsində açılacaq yolun 200 min, 300 min azərbaycanlıların söhbət gedir bu dəqiqə onların geri qayıtmasından. Yəni, bütün bunlar hamısı nəyi göstərir? Əgər ermənilərin burada yaşamasını istəyirsəniz, azərbaycanlıları da orada qəbul edəcəksəniz, əlaqəni kəsəcəksən, bu artıq bizim vətəndaşlarımızdır, onlar da sənin vətəndaşların olacaq, bütün vətəndaşlarına verdiyin haqq və hüquqları onlara da verəcəksən, biz də eyni şəkildə bura verəcək. Artıq bu fura şovu nə üçün yaradılıbdır, hələ biz bunun gələcəkdə bəlkə də görəcək. Çünki Rusiyanın belə bir taktikası var ki, yayınlaşdırıcı, yəni ki, diqqət yayındırmaq məqsədində başqa bir prosesə, başqa bir hərbi əməliyyat ola bilər, nəsə bir təxribat və terakt ola bilər, ona yönəlik diqqətləri çəkmək üçün fura şov yaradır. Bütün ölkənin gündəmini zəbd edir, ondan sonra arxadan öz işini görəndə Kırım məsələsi də elə gəldi. Yəni, həftələrcə bir neçə gün uzadıldı Kırım bu meydan söhbəti. Hətta dedilər ki, meydanda bu etirazların davam eləməsinin iştirakçısı da Rusiya, Moskvanın gizli servisi alıb. Niyə? Kırımda referendum keçirir, oradakı xalqı imza toplayır, nə indir? Axırda dünya ictimaiyyətinin qarşısına gəldi ki, tamamilə legitim bir şəkildə Kırım Rusiyaya tərkibinə daxil olmuşdu. Bunları bizə demirdilər ki, hər kəsin diqqəti meydana yönlənmişdi və meydanın 10 gün deyil, 20 gün davam eləməsinin başqa səbəbkarı Moskva olmuşdu. Sanki Moskvaya qarşı idi meydan, amma Moskva istəyirdi daha da çox davam eləsin Kırımı ələ keçirmək üçün. Sanki legitim referendum keçir. Və nəticə itibarilə, bax, eyni senariya bizim üçün də ola bilər. Və necə ki, Abxaziya senariyasında, necə ki, Donetsk-Lugansk senariyasında Rusiya öz vətəndaşlarını qorumaq üçün ora müdaxilə eləyir şəklində bir fəaliyyət apardı. Daha sonra dünyaya dedi ki, mənim konstitusiyamda yazılıb ki, dünyanın harasında olursa olsun Rus vətəndaşı, Rus əsilli bir insan zərər görürsə, biz onu müdafiə eləməliyik. Eyni ilə gəlib buradakı erməniləri, bunlar Rus vətəndaşıdır, biz onları müdafiə eləyirik şəklində bir təxribat da apara bilər Azərbaycana qarşı, heç istisna deyil.